Ermənistan cəmiyyətinin müəyyən bir hissəsi və bəzi dırnaqarası siyasətçiləri məğlubiyyətlə barışa bilmirlər. Yeni müharibə iddiaları ilə çıxışları isə sadəcə gülüşlə qarşılanır. Azərbaycanla qarşı-qarşıya gəlməkdən qorxan erməni rəsmiləri isə həmin şəxsləri revanşist ideologiyadan əl çəkməyə səsləyir. Bəzi siyasətçilər və ekspertlər bir neçə ilə güclənib, yenidən Azərbaycanla müharibə edəcək gücdə olacağımızı deyirlər. Amma bu qətiyyən belə deyil. Əslində bu, erməni xalqının məhvi olar. Bunu Ermənistan parlamentinin spikeri Lena Nazaryan deyib. O həmçinin əlavə edib ki, hal-hazırda bizim etməli olduğumuz tək şey qonşu ölkələrlə daimi sülhü bərqərar etmək və münasibətləri normallaşdırmaqdır. Ermənistanda siyasi rəhbərlikdə duran şəxslər Ermənistana təklif olunan şanslardan istifadə edərlərsə, bu onların gələcəyi üçün daha yaxşı olar və Cənubi Qafqazda sülhü və təhlükəsizliyi pozmaq, yenidən müharibə ilə bağlı müəyyən fəaliyyətlər həyata keçirtmək və sərsəm açıqlamalar vermək Ermənistan ictimaiyyətini də çox narahat edir. Çünki Qafqazda qalıcı sülhü bərpa etmək lazımdır. Erməni rəsmilərin revanşist əhval ruhiyyədən əl çəkməyə çağırış etməsi Azərbaycanın dəyişdiyi reallıqlarla barışmağın və ya müharibənin çıxış yolu olmadığının dərk edilməsinin bariz nümunəsidir. Görünən odur ki, dəmir yumruq kodu altında keçirilən əməliyyatlar Ermənistanı möhkəm silkələyib, azacıq da olsa düşünməyə, fikir istehsal etməyə başlayıblar. 44 günlük müharibə Azərbaycan ordusunun nə qədər üstün olduğunu göstərdi, Azərbaycan cəmiyyətinin nə qədər üstün olduğunu göstərdi, Azərbaycan dövlətinin Ermənistan dövlətindən nə qədər üstün olduğunu real şəkildə ortaya qoydu və Ermənistanın özünün özü haqqında yaratdığı o mift bir xəyal qırıqlığına uğradı. Eləcə də Ermənistan başa düşdü ki, Azərbaycanla mübarizə aparmaq faydasızdır. Azərbaycan çox güclüdür, iqtisadi qüdrəti var, ordu potensialı çox güclüdür, hərbiçilərin strateji düşüncəsi var. Eləcə də Azərbaycan 21-ci əsrin müharibəsini aparmaq iqtidarındadır. Politoloq həmçinin əlavə etdi ki, iki ölkənin ayrı-ayrılıqda gücünü bütün dünya, xüsusən elə ermənilərin özü çox yaxşı gördü. Azərbaycanın yaratdığı yeni reallıqlardan sonra ermənilərin bu tip iddialarla çıxış etməsi sadəcə gülüş doğurur. Kamal Hüseynli, Sənan Kərimli, Space.